Salam hörmətli Dəyər TV izləyiciləri. Bugünkü proqramımızda sizlərə təqdim edəcəyimiz yeməklərin adı kartof şorbası və kartof dolmasıdır. Kartof şorbasının hazırlanmasında bizə lazım olan ərzaqları sizə təqdim edirik. Bunun üçün bizə bir baş böyük soğan kiçik şəkildə doğranmış, 2 qaşıq kərə yağı, yarım fincan un, 3 ədəd kartoşka qaynadılıb əzilmiş şəkildə, 2 stəkan süd, 2 yumurtanın sarısı, 1 qaşıq pul biber və lazım olan qədər duz. Kartof şorbasının hazırlanmasına başlayırıq. 2 qaşıq kərə yağını qoyuruq tavaya. Yağımızın əriməsini gözləyirik. Yağımız ərisin. Burada doğranmış soğanımızı əlavə edirik. Və qızardırıq yavaş-yavaş. Soğan qızardarkən biraz diqqətli olaq. Tez-tez qarışdıraq, yanmasın. Yeməyimizin tez hazır olması üçün ağzını örtsək daha yaxşı olar. Artıq soğanlarımız hazırdır. Soğanlar qızardığına görə üzərinə yarım fincan un əlavə edirik və unla da bir yerdə soğanı biraz qavururuq. Şorbamızın qatı olması üçün soğanla unu da bir yerdə qavururuq. Bunda soğan tam qovruldu. Unun rəngi saraldığında qovrulduğu bilinir və üzərinə 6 stəkan su əlavə edirik. Bir tərəfdən qarışdıra-qarışdıra. İndi isə kartof pürəsini şorbamıza əlavə edirik. Tam həll olması üçün yaxşı qarışdırırıq. Sonra isə şorbamıza müəyyən miqdar duz əlavə edirik zövqə görə. Və gəldik əsas nöqtəyə. İndi şorbanın sobamızı söndürürük. Şorbanın qaynaması dayandırılır. 2 stəkan südümüzə 2 ədəd yumurtanın sarısını əlavə edib gözəl qarışdırırıq. Yumurta sarıları həll olduqdan sonra südümüzü şorbaya əlavə edirik və bir tərəfdən qarışdıra-qarışdıra südü şorbaya əlavə edirik. Südü əlavə etdikdən sonra sobamızı təkrar yandırırıq. Qaynama məqamına gəlməsini gözləyirik. Şorbamız qaynamağa başladığında təkrar sobanı söndürürük. Ən sonda isə bir qaşıq kərə yağında bir qaşıq pul biberi qızardırıq və şorbamıza əlavə edirik. Şorbamız hazırdır. İndi isə növbəti yeməyimizə keçirik. Kartof dolmasının hazırlanmasında bizə lazım olan ərzaqları sizə təqdim edirəm. Bunun üçün 1 kilo soyulmuş kartoşka, 150 qram qıyma, 2 baş böyük soğan xırda doğranıb qıymamızı hazır etdik. Qıyma ilə qovrulur. 2 qaşıq tomat pastası, 1 ədəd pomidor, yarım dəstə cəfəri, 3 qaşıq yağ. 150 qram qıymamızı geniş bir qaba əlavə edirik. Üzərinə kiçik doğranmış cəfəri əlavə edirik. Qarışdırırıq. Qıymamız hazırdır. Kartoşkaları təmizləyirik. Kartoşkamızı bu şəkildə kəsirik yuxarısını. Həm də kartoşkaları seçərkən biraz diqqətli olsaq, elə kartoşka seçməliyik ki, tavada oturmasını nəzərə alaraq. Bir çay qaşığı ilə içərisini təmizləyirik. Bu şəkildə. Çox çətin bir yemək deyil. Hər kəs evdə
rahat hazırlaya bilər. Və çox dadlı və ləzzətli bir yeməkdir. Kartoşkanın içini bu şəkildə təmizləyirik. Kartoşkalarımızı bu şəkildə təmizlədikdən sonra bu şəkildə qıymaları içərisinə yerləşdiririk. Sonra bu şəkildə üzərini pomidor dilimləri ilə kartof dolmasının hazırlanması üçün kərə yağımızı əridirik. Kərə yağı ilə olursa daha ləzzətli olur. Yağımız əridirsə üzərinə 2 qaşıq tomat pastası əlavə edirik. Və yaxşı qovrulmasını nəzarət edək. Biraz duz əlavə eləsək tomat pastamız hazırdır. Üzərinə kartof dolmalarını yerləşdiririk. Və üzərinə 2 stəkan su əlavə edirik. Suyu tökərkən diqqətli olmalıyıq ki, su dolmaların üzərinə çox qalxmasın. Yeməyimizin daha tez və ləzzətli pişməsi üçün ağzını qapaqla örtürük və pişməyə davam edir. Hörmətli izləyicilər, yeməklərimiz hazırdır. Kartof şorbamız da hazırdır. Kartof dolmamız da servisə hazırdır. Buyurun, nuş eləyin.